Xalqımızın milli mənəvi dəyərlərini, yüksək humanizm prinsiplərinə sadiqliyini əks etdirən Novruz bayramının qədim adətlərindən biri də bayramlaşmaqdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Novruz bayramı ilə əlaqədar tənha, ahıl, yaşlı insanları əhatə edəcək Dost Xonçası adlı bayramlaşma kampaniyasına başlayıb. Tanınmış şəxslərin iştirak etdiyi kampaniyaya bu dəfə ATV-nin sevilən aparıcısı Lalə Azərtaş da qoşulub. Tanınmış aparıcı Nərmanov rayonunda tənha yaşayan 95 yaşlı Bağır Məlikova bayram xonçası aparıb. Bağır Məlikov deyir ki, yaşlanmasına baxmayaraq, ətrafındakı insanlar onu yalnız buraxmır. Mənim Böyük Vətən müharibəsi 50 birinci qrupu müharibə zamanında mən ən birinci cəbhələrdə olmuşam. Yaralanmışam, malcə eləyiblər. Sosial naziri nə? Allah ondan razı olsun. Gəlirlər bizi evdə yad eləyirlər, kömək eləyirlər, bağırlar, yığışdırırlar, təmizləyirlər. Prezident təqayyət verir mənə, Allah ondan razı olsun. Mən pensiya alıram, dərmanlar pulsuzdur, sanatoriya çağırırlar pulsuz, göndərirlər. Kampaniyanın əsas məqsədi cəmiyyətdə yaşlı insanlara diqqət və qayğını təşviq etməkdir. Qeyd edək ki, tənha ahıl vətəndaşları sevindirmək, onlarla bayramlaşmaq istəyən hər kəs bu aksiyaya qoşula bilər.